Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Dilara Əliyeva ayrı bir TV-dən getmə səbəbi məlum olub. Bir az olayı istinadən xəbər verir ki, aparıcının bu cür addıma atmağı yaxın günlərdə kanalda transfer olunan və Arvinin yaradıcılıq məsələləri üzrə müşaviri təyin olunan Xoşqədəm Hidayət qızı ilə bağlıdır. Belə ki, Dilara Əliyeva Xoşqədəm Hidayət qızının rəhbərliyi altından çalışmayacağını bildirib və kanaldan ayrılıb. O, bundan sonra fəaliyyətini Xəzər TV-də davam etdirəcək. Aparıcı olaya ayrı bir TV-dən getmə xəbərini təsdiqləyib. Qeyd edək ki, əməkdar artistin Arvidən ayrılıb Xəzərə getmə xəbərini ilk dəfə axşam A saatı yazıb.